90 minlik qoşun Rusiyaya yaxınlaşdı. Rusiyaya gizli hücum hazırlığı. Rusiya şokda. Putin dərhal sərhədə getdi. Rusiya NATO təlimlərinin kimə qarşı keçirildiyini bilir. Telegraf.com xəbər verir ki, bunu Rusiya prezidentinin sözcüsü Peskov NATO'nun 20 qiyaslı təlimləri ilə bağlı danışarkən deyib. Görünməmiş təlimlərdir. Bu təlimləri kimə qarşı keçirdiklərini gizlətmirlər. Əslində heç vaxt çəhraya eynək taxmamışıq. NATO'nun hərbi infrastrukturunun nə olduğunu bilirik, Kremlin sözcüsü bildirib. Peskov Rusiya prezidenti Vladimir Putin'in bugün NATO təlimlərinin əhatə etdiyi Baltik dənizinin sahilində yerləşən Kaliningrada səfərinə də toxunub. Prezidentin Rusiya regionuna səfəri NATO ölkələrinə mesaj deyil. Bu prezidentin gördüyü əsas işlərdən biridir. Mesaj deyil, onun uzun illərdir gördüyü işlərdir. Ölkəmiz və regionlarımızın iqtisadiyyatın inkişafı, sosial-iqtisadi inkişaf layihələri. NATO son 10 illiklərin ən böyüyü olan Steadfast Defender 2024 adlı 4 aylıq hərbi təlimlərə başlayıb. Təlimlərə bütün NATO ölkələri və Alyansa üzvlüyə namizəd İsveçdən 90 minə yaxın hərbiçi qatılıb. Təlimlər mayın sonuna qədər davam edəcək. Norveçdən Rumuniyaya qədər olan bütün Avropa ərazisini əhatə edəcək. Təlim ssenarisini NATO'nun kollektiv müdafiə müqaviləsinin 5-ci maddəsi üzrə müttəfiqlərin Rusiya ərazisinə hücum planı təşkil edir.